Ben tam cesaretle diyebilirim ki buna beraber, buna benzer ikinci eser dünya edebiyatında tapmak mümkün değil. Biz Cəlil Məmmədquluzadənin Ölülər əsərini elimizde saklamalıyız. Çünkü bugün de dini tahrif edenler, dinden öz məqsədləri için istifadə edenler, dinden istifadə ederek xalqımızı cehalətə uğratmaya çalışanlar az değil. Mirzə Cəlil isə belələrlə o vaxt mübarizə aparıbdır və Ölülər əsəri ilə bizə bu vəsiyyət edibdir və biz də onun vəsiyyətini yerinə yetirməliyik. Ulu Öndər Heydər Əliyevin sevdiyi tamaşalardan olan Ölülər, ümumilli liderin adını daşıyan mərkəzdə nümayiş etdirildi. Heydər Əliyev mərkəzindəki qələbəliyin səbəbi də məhz bu idi. Ulu Öndər bizim teatrın dostu olub, həmişə bizim tamaşalarda olub və hamısının yaddaşındadır. Onun her sözü, her ifadəsi, her vergülü, ümumiyyətlə, Ulu Öndər teatra büyük kıymet verir ve xüsusilə Cəlil Məmmədquluzadəyə. Dəfələrlə büyük səhnələrdə nümayiş etdirilən Eynadlı tamaşanın digərlərindən fərqi, dekorasiyaların Heydər Əliyev mərkəzinin səhnəsinə uyğun qurulması, aktyorların kostyumlarının da məhz bu çıxış üçün hazırlanması idi. Həmçinin Qara Qarayevin Ölülər üçün bəstələdiyi musiqi də yeni versiyada təqdim olundu. Baş rolları xalq artisti Nurəddin Mehdixanlı, əməkdar artist Anar Heybətovun canlandırdığı tamaşada ümumilikdə 27 aktyor səhnəyə çıxdı. Və mən bir şeyə şahid oldum ki, bizim milləti Şeyx Nəsrullahlar artıq aldada bilməzlər. Amma mən hər halda yenə də deyirəm, Şeyx Nəsrullahlarla ehtiyatda olun. Şeyx Nəsrullahlara dur deməyi bacarmalıyıq bütün mənalarda. Burada biz İsfahan lotsu Şeyxə gülmürük. Şeyxin ölü diriltməyinə gülmürük. O cahil insanların ölü dirilməsinə inanmağına gülürük. Cəlil Məmmədquluzadə deyir ki, mən ölülər əsərini qələmlə yazmamışam, öz qanımla yazmışam. Səhnə əsərinin təqdimatında tamaşaçılar aktyorların iştirakında nəsillərin qovuşmasına da şahid oldular. Tamaşada gənc, orta və yaşlı nəslin tanınmış aktyorları eyni səhnəni bölüşdülər. Mən sevinirəm ona görə ki, teatrımızın möhtəşəm tamaşası olan bu kollektiv içərisində ən qocaman yaşlı sənətkaram ki, mən bu roldə ikinci dəfə çıxış edirəm. Bu tamaşada mən bu rolda Cəlal rolunu oynayıram. Mənim 10 yaşım var, həm elə rolum da 10 yaşı var idi. Cəlil Məmmədquluzadənin 1909-cu ildə yazdığı piyes milli dramaturgiyamızda ilk tragikomediya janrlı əsərdir. Azərbaycanda, eləcə də xaricdə tamaşaya qoyularaq böyük müvəffəqiyyət qazanan tamaşa Heydər Əliyev mərkəzində də anşlaqla qarşılandı. Mən artıq bu tamaşa 3-cü dəfədə baxıram və bugün fərqli bir həm aktyor oyununda biraz, həm səhnə quruluşunda. Çox gözəldir, möhtəşəmdir. İlk dəfədir Ölülər əsərini izləyirdim, oxumuşdum təbii ki, məktəb illərindən. Çox xoş oldu mənə. Hər dəfə baxdıqca bu əsərə və yaxud elə oxuduqca belə, orada nəsə bir yeni şeylər duyursan. Ölənlərindən asını dirilmək istəyirsən, deyəsən bu çağıza. Gərgin məşqlər nəticəsini göstərdi. Tamaşa uşaqdan böyüyə hər kəsin alqışına səbəb oldu. Bu, Azərbaycan mədəniyyətinin qalibiyyətidir. Bu, Azərbaycan mədəniyyətinin ən yüksək zirvələrə qalxmasıdır. Bundan sonra biz bu mərkəzdə yəqin ki, başqa tamaşalarımızı da oynayacaq. Layihə çərçivəsində mərkəzdə ümumilli liderin sevdiyi və böyük maraqla izlədiyi digər tamaşalar da nümayiş etdiriləcək. Gülnas Hacıyeva, Nemət Məmmədov, Sevgi Əlizadə, Xavər Zayrova, ASTV Xəbər.